Herkese salam, hər vaxtınız xeyir, əziz tələbələr. Mən Samira Fənahova. Bugün sizə ingilis dilindən olan testlərimizin izahını verəcəm, hansı ki, keçən dəfə sınaqda işləmişdiniz. Deməli, çox ətraflı izah olduğuna görə videonun həcmi biraz çox ola bilər. Bu sizi qətiyyən qorxutmasın. Çalışmışam ki, hər şeyi incə detallarla izah edeyim ki, siz növbət dəfə sınaq işləyəndə artıq bu səhvlərinizdən nəticə çıxardıb, eyni səhvləri bir daha təkrarlamayasınız. Deməli, hazırsınızsa birinci listening suallarından başlamalıyıq. Bunun üçün neyin əməlisiniz? İlk öncə listening suallarını 2 dəqiqə ərzində skanələməlisiniz, yəni ki, nəzərdən keçirməlisiniz. Açar sözləri tapmalısınız. Birincisi bizim açar sözümüz, what will people increase their chances of? Nə şansını artıracaqlar? If they exercise more, daha çox exercise etsələr, yəni idman etsələr, baxdıq variantlara. Sonra keçirik növbəti də. İkinci də düzgünü istəyir. Açar söz axtarmalıyıq bizdə. Sitting down sözü, çünki başqa heç yerdə demək olar görmürük. Doesn't make our life shorter. Yəni, doesn't yerinə make də verə bilər. İnkarlara fikir verirsiniz. Təsdiqlərə də fikir verirsiniz həmçinin. B variantda smoking is a lot more dangerous than sitting down all day. Yəni, bütün gün oturmaqdan daha təhlükəli deyir. C variantında people who sit down a lot need to exercise for an hour a day. D variantında an hour exercise a day can cancel out the calmness done by sitting all day. E variantında watching TV sözünü eşitən kimi tez bura fokuslanırıq. One of the best things or worst thing. Yəni ən yaxşısıdır yoxsa ən pisidir ona fikir verirsiniz. B variantında person fikir verirsiniz hamısında 60%, yəni 60% söz olmalıdır. Nədir bu? Risk of dying early. Just over, up to, exactly, around, less than. Hansı veriləcək? Dördüncü də wrong axtarırıq, səhv axtarırıq. Diqqətli olaq, səhv. Sonra digər, deməli, variantları oxuruq. Professor advised not, yəni inkarlara fikir verir, to go to printer. B variantında not exercising increase the chance of getting cancer. C variantında research was published in time. Published sözünü fikir veririk. Olympic Games. D variantında office workers sözünü bayaqdan heç yerdə görmürdük. Should get out of their seat more often. E variantında being inactive increases. Decrease də verilə bilər burada məsələn. Risk of getting heart disease. Başqa xəstəliyə adı çəkilə bilər, heart disease verilməyə bilər. Beşincidə də, beşinci artıq sonuncudur. Buradan belə işarə qoyaq. Beşincidə isə deyirik ki, what did the professor say? Aha, professor say, should build into our everyday life. Yenə də variantları scan etdik. İndi hazırıqsa, birinci ekrana yerləşdirə biləcəyim hissə 1, 2, 3. Bu testləri həll edək, sonra digərlərinə keçək. Yerləşmədi. Hazırsız, başladık. Researchers say office workers and other people who sit down a lot must exercise for 1 hour a day. This is to increase their chance of living longer. Doctors keep telling us that sitting down all day will make our life shorter. Researchers say that sitting in a chair all day is as dangerous as smoking or being overweight. Sitting for 8 hours a day could increase the risk of dying early by up to 60%. However, there is good news for people who sit at a desk all day. 1 hour's exercise each day can cancel the risk of an early death from sitting all day. The research was published in time for the Olympic Games. Researchers hope this will get people to exercise more. Being inactive increases the risk of getting heart disease, diabetes, and cancer. Watching TV all day is one of the worst things we can do. This is also because we will also eat unhealthy snacks. Office workers should get out of their seats more often. A researcher advised people to take a 5-minute break every hour. Go to the next office. Go upstairs to the coffee machine. Go to the printer. He added, build physical activity into your everyday life.
Bu hissəni aydınlaşdırdıq, keçirik indi 4-ü 5-ə. Bir daha variantları nəzərdən keçirdik və dinləyə bilərik. Researchers say office workers and other people who sit down a lot must exercise for 1 hour a day. This is to increase their chance of living longer. Doctors keep telling us that sitting down all day will make our life shorter. Researchers say that sitting in a chair all day is as dangerous as smoking or being overweight. Sitting for 8 hours a day could increase the risk of dying early by up to 60%. However, there is good news for people who sit at a desk all day. 1 hour's exercise each day can cancel the risk of an early death from sitting all day. The research was published in time for the Olympic Games. Researchers hope this will get people to exercise more. Being inactive increases the risk of getting heart disease, diabetes, and cancer. Watching TV all day is one of the worst things we can do. This is also because we will also eat unhealthy snacks. Office workers should get out of their seats more often. A researcher advised people to take a 5-minute break every hour. Go to the next office. Go upstairs to the coffee machine. Go to the printer. He added, build physical activity into your everyday life. Bu hissəni də öyrəndik. Deməli, bizdə birincidə B variantı düzgün oldu. İkincidə, deməli, A-da doesn't yox, make dedi, will dedi yoxsa. B variantı as dangerous as dedi, yəni siqaret çəkmək kimi ziyanlı dedi, daha ziyanlı demədi. C variantı düzgün idi. D variantı yanlış idi. E variantında isə best-in yerinə worst verilməli idi. Üçüncüdə olduğu kimi vermişdi, B düzgündü. Dördüncüdə də not to go yox, go to the printer bu şəkildə verildi. Yəni not yox, A variantı yanlışdı, biz də yanlış axtarırdıq. Və beşdə ən sonuncu cümlə idi, physical activity dedi. Düzgün cavab D variantı oldu. Bu qədər sadə listening sualları bitdiyinə görə indi isə digər suallarımıza keçid edə bilərik. İndi isə gəlin qrammatik testlərin izahına baxaq. Test 6-dan qrammatika başlayır, 15-ə qədər davam edir. Birinci başlayırıq 6-cı testdən. 6-cı testdən bizdən nə istəyir? Modal verb, yəni modal feilləri istəyir. Və biz baxırıq, birinci testimizdə nə var? Must, can, heç biri yoxdur, amma has görürük. Has görəndə bizim yadımıza has to, have to, had to gəlir. Has burada var, bəs onun to-su hardadır? To-su görün, gedib hara çıxıb. Has ilə to, have, has, had, to ayrılmamalıdır. Yəni, ortalarına heç bir nöqtə, vergül, not belə daxil ola bilməz. Yəni, heç bir şey daxil ola bilməz. Birinci deməli silindi. Bu bizim məçhul növümüz, modal feilimiz deyil. Bir olan variantları sildik. İkinci testimizə baxırıq. İkinci testimizdə biz nə görürük? Burada could görürük. Could modal feildir. Bu qalsın. Hələ ki, digər testlərimizə baxırıq. Üçüncü testimizdə yenə had buradadır, to buradadır. Dedik ki, ayrıla bilməz. Üç olan variantlar da silindi. Qaldı elə 2 ilə 4. Dördüncüdə isə have to gördüyümüz kimi... Have to gördüyümüz kimi silinməyib, yəni arasına heç bir şey daxil olmayıb. Bəs sualı nə ilə düzəldiblər? Do ilə düzəldiblər. Do you have to? Did you have to? Does she have to? Yəni bu şəkildə do, does, did ilə düzəlir sualı inkarı. Amma have to-nun özü ayrılmamalıdır. 4 düzgündü. 2 də düzgündü. Həkim bacara bildiyi hər şey, yəni əlindən gedən hər şey elədi ki, pasientinə kömək etsin. Deməli, düzgün cavab 2, 4, D variantı olur. Növbət testimizə baxırıq, 7-ci testimizdə. Negative sentence bizdən inkar cümlələri istəyir. Bildiyimiz kimi, magistr imtihanına həm inkar, həm sual cümləri demək olar ki, həmişə düşür, mütləq düşür yəni. Bunu əslində biz demək olar ki, bir mövzu kimi keçiririk, amma elə iki sualın ikisi də düşür. Negativ sentensdə əsas qaydamız, yadımızda saxlayırıq ki, bir cümlədə iki dənə inkar olmaz. Məsələn, A variantında hardly inkarı yaradır və neither özü də inkardadır. Əgər cümlədə either olsaydı,
Bu zaman A variantı düzgün olardı ama B A variantı səhvdir. Çünki iki inkar bir cümlədə işlənir. Hardly nə deməkdir? Elə not deməkdir. B variantında neither nor bu ikisi birlikdə işlənir. Yəni iki inkar deyil, bağlayıcıdır. Bu qalsın hələ ki. C variantında not var. Və to var. To-nu yada saxlayırsınız ki, inkar cümlədə işlənməz. Bu bir səhv. Burada əslində iki dənə səhv var C variantında. İkinci səhvimiz isə have nota artırılıb, daha doğrusu not have artırılıb. Amma have not ifadəsi yalnız F3 olarsa mümkündür. F3 də nə deməkdir? Feilin üçüncü forması. Past participle to və yaxud deyə bilərik. Haven't had English class olardı. Haven't got English class olardı. Yəni bir dənə feilə ehtiyac var ki, biz ora have not artıraq. Bunu da gərək have dərsini yaxşı başa düşəsiniz ki, öyrənəsiniz ki, başa düşəsiniz bu hissəni. B-ni saxlamışıq hələ ki. D variantına baxırıq. D variantında has to, bayaq modal feillərdə qeyd elədik ki, have to, has to, had to ayrılmır. Onun sualının inkarı nə ilə düzəlirik? Do, does, did ilə. Yəni, buradakı hasn't, he ifadəsi yanlışdır. Orada nə işlənməlidir? Doesn't, he işlənməlidir. Buna görə D variantı da yanlışdır. E variantına baxırıq. E variantında neither nor var. Cümlədə heç bir inkar bildirən ikinci söz yoxdur. Bəs burada səhvlik nədir? Axı biz B-də də neither nor gördük. Burada gördük ki, neither nor money var. Burada neither pen nor pencil var. Cümlədə bəs yanlışlıq hardadır? Yanlışlıq ondan ibarətdir ki, burada biz gördük ki, time and money uncountable noun-dur, sayılmayan isimdir. Və sayılmayan ismin qarşısında artikl işlənmir. Amma pen and pencil sayılan isim olduğuna görə onların qarşısında biz artikl işlətməli idik. No or olanda artikl işlənmir, amma neither nor, not or bu zaman artikl işlədirsiniz. Düzgün cavab burada B variantıdır. Çünki time və money-də artikl işlənmir, amma Y variantındakı pen və pencil-ın qabağında artikl işlənməli idi. Negative sentence-ə bağlı olan demək olar ki, hər şey bu testin içərisində var idi. Biraz qarışdırıcı, biraz fikirləşdirici, düşündürücü sual idi, amma əslində qaydanı düzgün bilsəz, asan bir sual idi. Düzgün cavab B variantı oldu. Növbəti testimizə keçid alırıq. 8-ci test. Nədir? Propositions, yəni söz yönlər mövzusu. Və biz burada fikir verməliyik nəyə? Was awakened, yəni ki, oyandırıldım. Oyandırıldım deyir, məçhul növdədir. Məçhul növ olanda nə tərəfindən, kim tərəfindən? By qoymaq lazımdır orada. Yüksək bir səs tərəfindən oyadıldım. Aha, deməli, by qoyduq orada. From the street dollar, in the street dollar, bro, okay. Looking out of verilib gördüyümüz kimi hər ikisində, looking out of. Yəni, pəncərədən out of çölə deməkdir. Out özü çöl deməkdir, amma out of İçərdən çölə doğru mənasını bildirir. Pəncərədən çölə doğru baxdım deyir. Out of. And I saw a man. Bir adam gördüm. Tünd saçlı. Burada əgər biz of qoysaq, tünd saçın adamını gördüm demək düzgün olmaz. Çünki of nəyə bildirir? Possessive. Yəni, yəlik hala bildirir. Buna görə biz burada of istifadə edə bilmirik. C variantını sildik. Buradakı A variantını da silirik. Qara saçlı, tünd saçlı qara saçları ilə olan adam. Yəni, saçlı deyəndə with götürəcəyik. İlə, lalə, with mənasını bildirdi. Out of-ları verdik. Amma buradakı B variantında nə səhv oldu? From səhv oldu. Niyə from səhv oldu? Çünki yüksək səsdən oyadıldım yox. Yüksək səs ilə, yəni onun tərəfindən oyadıldım. Məçhul növdədir axı, biz ora by qoymalıyıq. Buna görə düzgün cavab E variantı qalır. A variantından of silindi, B variantında from silindi, C variantında of silindi, D variantında isə nə silindi? Yenə with silindi, çünki with məhçul növ yaratmır. Düzgün cavab E variantı olur. Deməli, yüksək səslə küçədəki, in the street, küçədəki yüksək səs tərəfindən oyadıldım, pəncərədən çölə baxdım və tünd saçlı bir adam gördüm. Düzgün cavab E variantı oldu. Növbəti testimizə baxaq.
Dokuzuncu test. Dokuzuncu testdə bizdən passive voice istənilir. Yəni ki, passive voice nə deməkdir? Məçhul növ deməkdir. Məçhul növ olanda, indi testimiz biraz beyin yandıran testlərdəndir. Ona görə çox diqqətli olmalıyıq. İlk öncə baxırıq hamısı sual cümləsidir və biz sonda sifət axtaraq ki, həmin sifət olan variantı silək. A variantında sifət yoxdur. B variantında isə var. Daha doğrusu ikinci də var. Very practical. Weren't most the suggestions made at the meeting very practical? Deməli, iclasda irəli sürülmüş təkliflərin əksəriyyəti praktiki deyildi. Buna görə was, daha doğrusu weren't sözü practical aid olur. Ona görə iki yanlışdır. İki olan variantları silirik. Bir dənə B variantı getdi gördüyümüz kimi. Sonra baxırıq digərlərinə. Birincidən başlayaq elə. Was child to the hospital in the accident. Aha, burada bir səhvlik görmürük. Was var. To be. F3-ümüz də buradadır. Tamamlığımız child təkdədir. Was-la işlənib. Okeydir. Deməli, indi tərcüməsinə biraz baxaq. Deyir ki, sorry. Feilimiz F3-ümüz bu deyil. F3-ümüz was injured in the accident. Yes, injured sözüdür. Hospital, çünki niyə? Hospitala aparılan uşaq qəzada yaralandı, was injured deyir. Biri saxlayırıq. Üçüncü cümləmizə baxırıq. Haven't gördük, obyekt gördük, stolen gördük. Tez üstündən xətt çəkmirik, çünki cümlənin axıra qədər oxuyanda burada been görürük. Bəs bu been tək başına işləmir axı, been-in have, has-i had-i olmalıdır. Deməli, been burada have, has-i aiddir. Görək, bəs F3-ü var özündən sonra? Var. Found. Niyə F3-nə baxırıq? Çünki have, has, had-dən sonra been plus F3, yəni past participle to feili sifət 2 işlənməlidir. Bu hissəni yaxşı bilməniz üçün ilk öncə passive voice mövzusunu yaxşı bilməlisiniz. Əslində, çox asan bir mövzudur və siz həmin mövzuya hakim olduqdan sonra bu testi də işləmək sizin üçün bir içim su kimi olacaq. Deməli, üçüncü nə oldu? Düzgün cavab oldu. Çünki tərcüməsində baxanda baxırıq ki, deyir ki, muzeydən oğurlanmış paintinglər, yəni rəsimlər haven't been found yet, hələ də tapılmayıb, kimlərsə tərəfindən tapılmayıb. Üç, nədir? Passive voice-dir. Üç olan variantları götürürük. Sonra dördüncüyə baxırıq. What's the name of the man arrested by the police? Birinci gəlin tamamlığımızı araşdıraq. Daha doğrusu, məçhul növü mübtidasını araşdıraq. Name of the man. Adamın adı. Söhbət nədən gedir? Addan. Arrest isə nə deməkdir? Həbs edilmək deməkdir. Ad həbs edilə bilər. Deməli, bu dördüncü məçhul növdə deyil. Çünki deyir ki, polislər tərəfindən həbs edilmiş adamın adı nədir? What is the name? Adı nədir? Polislər tərəfindən həbs edilmiş. Deməli, 4. 4-dəki, yəni to be-miz, is-imiz name-ə aid olur. Adı nədir? What is the name? 4 yanlışdır. 4 olan variantları da silək. 1, 3, 5, bir də 3, 5 qaldı. Deməli, 3, 5 həqiqətən də düzgündür. Was the whole program given over to the report from Bosnia? Bəli, bu da düzgündür, çünki deyir ki, full program, bütün program was given, verilmişdi, over to a report from Bosnia. Okay, Bosniyadan olan deyir report, bütün programa verilmişdi. Deməli, 3-5 düzgündür. Həmçinin bir düzgündür, çünki birdə də yanlışlıq yox idi. Düzgün ifadədir, was injured, yəni yaralanmışdı mənasında. 1-3-5, A variantı düzgündür. 10-cu testimizə baxırıq. Tense forms istəyir bizdən. Tense forms nə idi? Zamanlar. Əslində, zamanlar da tələbələrin çoxusundan çətinin gəlir, amma ən asan mövzulardan biridir, gəlin indi baxaq. Deməli, biz burada fikir verməliyik, birinci ipuclarımıza, yəni marklarımıza fikir verməliyik. İpucu burada var, zaman var, baxaq görə, yəni zaman zərfi görmürük. Zaman zərfi yoxdur, amma biz burada bir şey görürük, didn't now-da didn't-ı görürük, yəni keçmiş zamandadır. Keçmiş zamandadırsa, gəlin indiki zamanları silək, uzlaşma alınmır deyə. Keçmiş zamanlarla indiki zamanlar getdi. Sonra his sons da burada gördüyümüz kimi verb-cəmdə had come, verb-cəmdə was təkdə.
and var axı burada. Və hər iki tərəfində 3 nöqtə var. Deməli, hər ikisi his sana aiddir. Mübtədası his sansdır. Sans cəmdə olduğuna görə tək olan vozu da silirik. D variantı da getdi. Qaldıq B variantı və Y variantının arasında. İndi biz burada fikir verməliyik mənasına. Çünki burada mənanı bilməsək tapmaq çətin olacaq. Çünki hər biri keçmiş zamandadır. Gəlin, indi baxaq. Uncle George now. Bilmirdi ki, onun oğulları... Okey, bura qədər tərcümə elədik. İndi baxırıq. Onun oğulları nə etmişdi? Gəlirdi və dayandı onun arxasında. Gəlirdi, davam eləyir. Gəldiyi yerdə dayandı onun arxasında, düzgün gəlmir. Gəlmişdi, yəni bilmirdi ki, gəlmişdi və onun arxasında dayanırdı. Dayanmaq isə artıq davam edici bir prosesdir. İndi bunu belə izah edeyim sizə. Baxın, belə bir zaman götürürük. Burada uncle George'dur. Uncle George bilmirdi. Burada bilmirdi ki, birinci neyini yiyib? Oğullar gəlib. Burada gəliblər oğullar. Və dayanıblar onun arxasında. Dayanırlar. Hələ də dayanmağa davam edirlər. Yəni, kişi hələ də bilmir ki, uşaqlar onun arxasında dayanmağa davam edir. Deməli, hələ də bilmədiyinə görə hələ də dayanırlar. Burada bir proses gedir. Hələ də davam edir. Gəldiyi isə artıq birinci gəliblər deyə birinci baş verən hərəkətləri biz hədlə istifadə edirik. Yəni, bitmiş zamandan, keçmiş bitmiş, keçmişdən əvvəl bitib. Düzgün cavab burada B variantı olur. Birinci gəliblər, sonra hələ də bilmir, yəni Uncle George bilmirdi onların gəldiyini, amma hələ də dayanırlar, çünki hələ də bilmir ki, dayanır. Dayandıqları hissəni davam edici zamanda qoyuruq. 11-ci testə baxırıq. 11-ci testimiz variant, daha doğrusu bizə burada şərt verilməyib, düzgün şərt. Ona görə biz nə edirik? Cümləyə yox, variantlara baxırıq. Variantlarda bizdən nə istəyir? Görürük ki, bizdən ancaq bağlayıcılar istənilir. Hər birində bağlayıcı var. Deməli, bağlayıcı görən kimi biz nə edirik? Tərcümə edirik. Baxaq görə burada oxşar olanlar var çıxa bildiyimiz. Although, although, amma what-la as tamam fərqli şeylərdir. As var, as var, amma zo-la why yenə də tamam fərqli şeylərdir. Though, though, yenə as-lə when fərqli şeylərdir. Deməli, bizə ancaq tərcümə eləmək qalır bu hissəni. Gən tərcümə eləyək indi. Deməli, weather was very hot. Hava nə idi? Çox isti idi. Sonra deyir ki, we didn't suffer from the heat. Heat nə deməkdir? İstilik. İstilikdən əziyyət çəkmədik. Baxın. Burada nə verirdi bizə? Ziddiyyət verirdi. Hava çox istidir, amma biz əziyyət çəkmədik. Amma sözünün yerinə nəyi istifadə edə bilərik? Oldu baxmayaraq ki, əz isə çünki deməkdir. Baxmayaraq ki, hava isti idi, biz istilikdən əziyyət çəkmədik. Davam edək cümləni nə deyir? Cümlənin davamında isə deyir ki, biz dənizə yaxın qalırıq. Yaxın yaşayırıq. Deməli, niyə əziyyət çəkməyiblər? Çünki nə deməkdir? Bir because, bir də as deməkdir. As və because çünki mənasını bildirir. Ona görə E variantını götürürük. Baxmayaraq ki, hava isti idi, biz istilikdən əziyyət çəkmədik. Çünki biz dənizə yaxın yaşayırıq. Düzgün cavab E variantı oldu. Bu ancaq tərcümə ilə, yəni bağlayıcıda çox hissə tərcüməyə qalır. 12-yə baxırıq. 12-də bizdən pronounce, yəni əvəzlik istənilir. Demək olar ki, həmişə düşür. Hətta 2 sual belə olsun, əvəzlikdən düşür. Baxırıq, bizdən nə istəyir? Burada bizə ipucu söz nə verilib? Shoes, isim verilib. İsimimiz də cəmdədir. Cəmdədirsə, gəlin biz buradan cəhti silək. Digərlər cəmdədir, cəmdə işlənir, qalsınlar. Sonra digər tərəfdə baxırıq, didn't, inkar. İnkar cümlədə nə olmaz? Başqa bir inkar olmaz. Nothing də silindi. Any. Bunlar qalsın. My uncle paid for. Mənim əmim ödədi. Nəyi ödədi? Ayaqqabıların pulunu ödədi. Yəni, söhbət ayaqqabılardan gedir deyə, hər dəfə ayaqqabılar sözünü təkrarlamasın deyə bir dəfə verir ayaqqabıları. Amma biz ikinci dəfə mənim əmim onlar üçün ödəniş etdi deyəndə nə üçün? Ayaqqabılar üçün. Yəni, biz burada shoes cəmdə olduğuna görə itləri də silib zəmi saxlamalıyıq. Və bir də ən çox çaşdırılar nədə? Any yoxsa anything? Gəlin, indi bunlara da baxaq. Tutaq ki, bu hissəyə fikir verməyin. Any və anything-ə fikir veririk. Deyir ki cümlədə,
Sen bu ayakkabılar için, daha doğrusu böyle göstereyim. Sen bu ayakkabılar için ne kadar ödedin? O da deyir ki, mən ödemedim. Mən heç ne ödemedim, yoxsa heç ödemedim. Anything heç ne ödemedim deyəndə, bu deməkdir ki, anything. Çünkü heç ne deyəndə biz bunun içine her şeyi daxil edə bilərik. Heç ne, məsələn, pul, heç ne, çanta, heç ne, ev. Yani heç ne sözü çok ümumi bir anlayışdır ve her şeyi fikirləşebilirsiniz bu anda. Düz bizim dilimizde heç ne ödemedim sözü düzgün gelir ama onlarda düzgün gelmir. Çünkü eğer siz pul ödemedim demek istiyorsanız demezsiniz ki ben hiç ödemedim. Yani hiçbir pul ödemedim, hiçbir ödeniş edemedim. Hiçbir sözünü de eni bildirir. Eni koyruq bu hissəyə. Money sözünü çünkü silirik oradan. Sadece eni koyuruq ve dediğim kimi yine şu sözüne göre zemi götürürük. Düzgün cevap A variantı olur. 13. Complete sentence en asan mövzulardan biridir. İlk qaydamız nədir? Birinci feilə fikir veririk. Asked feili. Asked feilini görən kimi variantlarda başlıqda harda zət verilibsə onları silirsiniz. That silindi çünkü asked, wonder ve want to know feilleri that'la işlənmirlər. B variantı silindi. İkinci en esas ve asan qaydamız isə harda köməkçi feiller ve modal feiller qabağa keçibsə, nədən qabağa keçibsə, mübtədadan qabağa keçibsə, deməli yanlışdır, həmin variantlar silinir. Çünki sual cümləsi deyil. Biz vozu kuduk hani sual cümlesinde keçirdirik əvvəli. Ama sual cümlesi olmadığına göre, hatta axırda sual işarəsi olsa belə cümleni ortadan suala çevirə bilmirik deyə biz o köməkçi feillərin hər birini silirik. Qalır düzgün cevap A variantı. Birinci mübtəda gəlir, sonra xəbər gəlir. 14. Burada yine bize variant vermeyip, ona göre keçirik variantlara baxırıq. Daha doğrusu şart vermeyip, variantlara baxırıq. Tag question istir bizden. Bu zaman biz fikir veririk cümlenin feilinə, xəbərinə. Apostrophes noun. Bu apostrophes bildirə bilər izi, vozu və həzi. Bizə burada neler verib? İz verilib, həz verilib. Okey, voz silindi. İndi iz yoxsa həz olduğunu haradan bilirik? Əgər iz plus F3 verilibsə, bu zaman məhçul növdür. Həz plus F3 verilibsə, F3 burada noundur bu arada. Feil yəni. Bu zaman bitmiş zamandadır və özündən sonra obyekt gəlməlidir. Tamamlıq gəlməlidir. Amma burada tamamlıq yoxdur, for gəlib. Söz önü gəlib. Obyekt olması için birbaşa isim gelmelidir. Mesela noun her sense birbaşa isim gelip. Hiçbir söz önü işlenmeden. Eğer obyekt yoksa demeli biz burada ne istifadə etmeli? Is istifadə etmeli. Çünkü bu məhçul növü bildirir. Demeli, mənim bacım kızı yumor hissiyle tanınır. Başkaları tərəfindən tanınır. Məhçul növdədir. Məhçul növdə olduğuna göre biz burada izdən istifadə edirik. İndi cümləmiz təsdiqdə olduğuna göre tək question ikinci tərəfində inkarda verməyik. Yəni is isə isn't olmalıdır. Isn't she? Düzgün cevap C variantı olur. He olmur çünki my niece qadın cinsindədir. Bacım qızı deməkdir. Və 15-ci testə baxırıq. Definition testidir. Definition nə deməkdir? Sözlərin açıqlamasını, izahını verməliyik. Əvvəlcə sözlərin tərcüməsini bilməlisiniz. Compete, competition, yarış, compete, yarışmaq. Yarışmaq sözü, baxın, contest sözündən sinonimdir. Race də həmçinin yarış deməkdir. Deməli, bir nə ola bilər, B ola bilər. İki də educate, həsr etmək deməkdir. Həsr etmək sözünü ta ki bilmirsinizsə bu qalsın. Resemble sözü isə look like, yəni ki, oxşamaq mənasını bildirir. Oxşamaq similar, oxşar deməkdir. Look like da oxşamaq deməkdir. Resemble kimisə oxşamaq mənasında 3A variantı olacaq. Dedicate də həsr etmək. Baxın indi, həsr etmək deməkdir, vermək. Nə vermək? Vaxtını vermək, diqqətini vermək. Kiməsə və yaxud da nəyəsə. 2D C variantı olacaq. B, C, A hardadır? D variantında. İndi siz tələbələr reading hissəmizə keçid alırıq. Reading yəni oxu. Burada nə eləməliyik, nə eləməməliyik?
Əsas qayda bütün mətni başdan ayağa tərcümə etməməlisiniz. Yəni vaxtınızı buna sərf etsəniz, artıq israf edirsiniz demək olar ki. Sadəcə skan edirsiniz gözünüzlə, yəni ki nəzərdən keçirdirsiniz. Sürətli şəkildə, yəni bu şəkildə, bu şəkildə, bu şəkildə belə nəzərdən keçirdirsiniz. Biraz daha slow motion şəkildə, yəni bu şəkildə belə. Biraz daha özünüz üçün də yəni slow motion edə bilərsiniz. Nəzərdən keçirdirsiniz ki, xəbəriniz olsun ki, mətn nə haqqındadır, siz hansı hissədə hansı sözü görsəz ora qayıdacaqsınız. Mən əvvəlcədən skan elədiyim üçün artıq ehtiyac yoxdur, vaxtınızı boş yerə sərf eləməyək. Gecə 16-ya, onsuz da testləri işlədikcə skan eləmiş olacaq. 16-da bizdə main idea of the passage, yəni ki, mətnin əsas hissəsini, əsas məğzini istəyir. Yəni, biz bu mətnə ad qoymalıyıq. Mətn nə haqqındadır? Deməli, A variantında Revolution of War-dan söhbət gedirsə, sadəcə bir hissədə adı çəkildi, o da burada. O deməkdir ki, deyil ki, yəni bütün mətn o haqqda, çünki başqa heç bir yerdə adını görmürük. B variantında Leaders, baxın, bəzi Amerikan və British liderlərdən söhbət gedir, çoxları bu variantı yazır, amma Leader sözündən də sadəcə bu hissədə danışılır. Hansı hissədə idi? Bu hissədə danışılır. Sonra C variantında Amerikan dilində olan British lüğəti. Yəni, lüğət sözü ümumiyyətlə görmürük. Heç yerdə, yəni, deyəsən, lüğət olmamalıydı. Yəni, gördüyünüz kimi lüğət sözü yoxdur. Nə vocabulary yoxdur, nə dictionary yoxdur. D variantında İngiltərədəki məktəblərdə məktəblər üçün dil kitabları. Məktəb sözü ümumiyyətlə görək var idi, yoxsa yox. Məktəb sözü çünki də məncə rastlamamışdıq. Belə bir söz olmamalı idi. Olsa da yəni, aha, buradadır. Bu hissədə okey var imiş. Amma bütün mətn o haqda deyil. Burada sadəcə deyir ki, Webster məktəblər üçün dil kitabı yazdı. Başqa heç bir yerdə o şəkildə bir ifadə yoxdur. Amma E variantına baxırıq, deyir ki, İngilis dilinin Amerikan versiyası haqqındadır. Yəni, İngilis və Amerikan dilləri. Baxın, Amerikalı və İngilis sözlərinin çox istifadə olunur. Dictionary sözü var imiş burada bu arada. Nə demək istəyir? Webster deyir, Amerikan lüğəti İngilis dilində 1828-ci ildə Amerikan lüğəti çap etdi. Hə, orası tam tərsinə deyirdi. Bax, nə deyirdi? Amerikan dilində British lüğəti deyirdi. Okey. Hə, biz burada nəyə fikir verdiyində English və American sözlərinin çox olmasına, yəni burada nə demək istəyir? Onlar deyir, istəyirdi ki, özlərini Britaniyadan, yəni dil olaraq ayırsınlar. Separate, ayırmaq. Buna görə də İngilis dilinin Amerikan versiyanı. Düzgün cavab E variantı olur. 17-ci də, baxın, bayaq qeyd elədim, D altına xətt çəkilib, o isə diqqətlə baxmalıyıq. Baxırıq, variantları oxuduq, skan elədiyi variantları, keçirik indi, D-yi axtarırıq. D hardadır bu hissədə? Altına xətt çəkib, onlar istəyirdi. Kim istəyirdi? Baxın, cəmdədir. Özündən əvvəlki cümlədə cəm isim verilib və yenidən təkrarlanmamaq üçün onlarla əvəz eləyib. Cəm isim axtaraq, tək dədi, cəm dədi. Americans sözü var, görək. Var. Amerikanlar istəyirdilər ki, Britaniyadan dil olaraq ayrılsınlar. Düzgün cavab A variant olur. 18-ci də correct istəyir bizdən, düzgünü istəyir. İndi baxırıq, deməli, dictionary sözünü gördük bayaq. English was the planned, but never published. Never published deyir. Baxaq, published olub, yoxsa yox. Baxırıq ki, published olub hətta 1828-də, yəni ki, 1828-ci ildə. Deməli, bu variant səhvdir. Bir olan variantları da sildik. İkidən. Misunderstanding between American and British people because of various words of meaning. Aha, gəlin baxaq görə belə bir ifadə var idi. Hı-hı.
Var. Misunderstand sözünü burada don't understand'dan ifade edilebilir. Misunderstand yani yanlış anlama. Don't understand anlamama. Deməli, bəzən Amerikanlar və British insanlar, yəni Britaniya xalqı, bir-birlərini anlamlar çünki different word meanings, yəni fərqli söz mənaları var. Burada isə nə deyir? Various word meanings. Fərqli söz mənaları səbəbindən bir-birlərini səhv anlayırlar. Üç düzgündür. Üçü götürürük. Buna baxırdıq da, hə? İkini götürdük biz. Heç ikiyə niyə baxmadıq ki? Nəsə, ikiyə qaydaq indi. Sorry, üçə baxmışıq. İkinci də, some English well-known people proposed no change in the language. Proposed sözü məncə görmüşük. Mətnində belə bir şey var idi. Gəlin baxaq proposed sözünə. Bir də some English well-known people. Propose burada var. Major change deyir, amma no change demir. Deməli, yanlışdır. İki səhvdir. Dördüncüyə baxır. Immigrants who came to America helped to make American English different from British English. Deməli, immigrants sözünü axtarırıq. Və yaxud da came to people who came to America. Bunu da yaza bilərik. Different from British English. Gəlin, baxaq. Immigrant sözü olmalı idi mətində, baxın, burada var. Who came to United States also helped to make American English different from British English. Demək istəyir ki, United States-ə gələn immigrantlar həmçinin kömək elədi ki, Amerikan ingilis dilisi Britaniya ingilis dilisindən different, fərqlənsin. Aha, burada da nə deyir? Burada da eynisin deyir. Deməli, 4-də düzgündür, 3-4 düzgün cavab D variantı olur. 19-da has no answer, yəni ki, heç bir cavabı yoxdur. Burada elə birbaşa cavabı deyəcəm, baxaq. Who axtaraq, kim? Who was the first American leader that suggests major changes in the language? Major change sözünü bayaq gördük, işarə elədik, baxaq. Aha, buradadır. Nə deyir? First American leaders. Burada isə deyək ki, some American leaders. First var burada? Yoxdur. Benjamin Franklin-dən danışırıq, amma first olduğunu bilmirik. Deməli, bu sualın cavabı yoxdur. İlk dəfə kim? Yəni, ilk hansı Amerikan lider? Neynədi? Təklif etdi, yəni kim idi bu Amerikan lider? Bilmədik. B variantın deməli cavabı yoxdur. 20-də isə reject sözünün opposite meaning, yəni ki, əks mənalısı, antonimini axtarmalıyıq. Reject, object, refuse. Bunlar nə deməkdir? İnkar etmək deməkdir. Deny də həmçin inkar etmək mənasında. Refuse, okey, bunlar sinonimdir. Refuse, deny. Eliminate, azaltmaq mənasını bildirir və yaxud da çıxartmaq. Çıxartmaq nə mənada? Çıxartmaq, seçib çıxartmaq, azaltmaq mənasında. Pass, ötürmək mənasındadır, keçmək, ötürmək. Approve isə qəbul etmək. Reject, ləğv etmək, inkar etmək. Approve, qəbul etmək. Düzgün cavab D variantı olur. Bu da mətnlə bağlı olan testlərimizin izahı. Çox sadə idi məncə. Və açıq sualların izahına keçirik indi isə, deməli, 21-ci sualımızda bizdən. Baxırıq, yenə də şərt verməyib, biz fikirləşməliyik ki, nə axtarırıq, nə tapmalıyıq burdan. Gəlin, baxaq, ipucu söz, let gördük burada, so gördük burada, made gördük, wish gördük, tutaq ki, made gördük. Nə yadımıza düşdü? Bu feillər bizə hardan tanışdı? Complex object dərsində. Complex object nə deməkdir? Mürəkkəb tamamlıq. Mürəkkəb tamamlıqda let və make-dən sonra deməli, to işlənməməlidir. Amma bizdən burada mürəkkəb tamamlıq istəmir, düzgün cümlə istəyir. Deməli, diqqətli olmalıyıq. Baxaq, let-dən sonra to-suz məstər gəlməlidir. Məstər dediyimiz üçün şəkilçi qəbul eləmir. It olmalıdır sadəcə. Bir səhvdir. İkinci cümləmizdə so qalsın. Üçüncü cümləmizdə made, baxın, obyekt gəlib, to-su gəlib. Məhçul növdə filan da deyil. Üç səhvdir. Beşinci cümləmizdə də baxaq. Burada made-in qabağında were made var. To be made. Bu məhçul növdədir. Məhçul növdə olanda həm obyekt işlənmir, həm də birbaşa to-lu məstəl işlənir.
Bu kompleks objekt değil ama bizde ne istedi? Düzgün variant istedi. Yani cümle olarak düzgün cümledi. Niye ne demek istedi tercümesinde? Bütün demeli inhabitantlar, yani sakinler derhal yeri terk etmeye mecbur edildiler. Bakın meçhul növde mecbur edildiler. Buna göre düzgün cevap götürürük 5'e. Meçhul növdədir. Kompleks objekt değil ama. İndi 1-3'ü sildik. İkinci cümlemize bakırıq. So kompleks objektdə var idi. Özündən sonra obyekt gəlib və ya tuzsuz işlənməli idi. Tuzsuz məsdər. Ya da ing işlənməlidir. Və ən dolanda da digər tərəfdə ing ilə olmalıdır. İki düzgündür. Eyni olmalı çünki ən dolanda. Dördü wish, indi bilənlər bilir, bilməyənlər öyrənəcəklər. Wish kompleks objektdə bizim cədvəlimizdə yoxdur. Nə 1-də, nə 2-də yoxdur. Qalan feillərə aiddir. Və qalan feillər də tulu işlənməlidir. Tulu məsdər şəklində işlənməlidir. Burada I wish him to enter the university and not being a lazy bones. Okay. 2 ilə 5 düzgündür. Amma 4-cü də biraz axıra qədər düzgün cümləni oxumaq lazımdır. Burada to enter verilib, burada and var və and-dən dərhal sonra fail gəlib. Bayaq nə dedim? And olanda eyni şəkildə olmalı dedim də, düzdür? Əgər ing verilibsə, burada ing olmalıdır. Əgər burada tulu məsdər verilibsə, burada tulsuz məsdər olmalıdır. Buna görə 4 yanlışdır. Düzgün cavab burada sadəcə 2 və 5 olur. Çünki endin hər iki tərəfi eyni olmalı dediyim kimi. Tulu olanda siz sadəcə bir dəfə tu qoyursunuz. İkinci tərəf tulsuz məsdər olurdu. 22-ci cümləmizə, testimizə baxırıq. Antonimlər istəyir bizdən. Deməli, use and utilize. Hər ikisi istifadə etmək deməkdir. Bunlar sinonimdir. S yazdıq qabağına. İkinci də wide, geniş, narrow, dar. Bunlar antonimdir. Mild and severe. Mild, yumuşaq, severe, sert. Bu da antonimdir. Improve, inkişaf etmək, decrease, azaltmaq. Antonimdir. Broaden, expand. Hər ikisi genişləndirmək, sinonimdir. Occupy and invade. Hər ikisi zəbt etmək deməkdir. Bu da sinonimdir. Biz nə axtarıq? Antonimləri. Antonimlərdə nə olacaq? 2, 3, 4. Yirmi üçdə yenə bizdən düzgün cavab istəyir, düzgün variant istəyir. Deməli, ortaq bir cəhət axtarmalıyıq. Baxaq, burada sual cümləsi deyil, inkar cümləsi deyil. Some, any, nə bilim, few, many, bunlar çox görmürük. Deməli, biz burada fikir verməliyik mübtəda xəbər uzlaşmasına. Baxaq, nə var burada? Were var, burada nə var? Is var, burada was var, burada nə var? Makes var, failin sonunda s var. 5-ci də carries, fiilin sonunda s var. Tək xəbər, cəm xəbər. İndi isimlərə fikir veririk, mübtədalarımıza. Mübtədamız harda olacaq? Söz önü varsa, söz önüdən əvvəlki söz bizim mübtədamızdır. Yenə söz önüdən əvvəlki söz bizim mübtədamızdır. Burada da söz önüdən əvvəlki söz bizim mübtədamızdır. Və burada da yenə söz önüdən əvvəlki söz bizim mübtədamızdır. Söz önü yoxdursa, axırıncı söz, yəni xəbərə yaxın olan söz bizim mübtədamızdır. Sonra, indi bura baxaq. Əgər söz önünün əvvəl burada gördüyümüz kimi everyone gəlib, everyone-ın xəbəri həmişə tək olmalıdır. Burada nədir? Were, cəmdədir. Bir səhvdir. Mixture təkdədir. Xəbər nə olmalıdır? Tək olmalıdır. Burada nədir? Is, təkdədir. İkini götürdük. Çünki söhbət yeni və köhnə evlərdən getmir. Yeni və köhnə evlərin qarışımı cəlb edicidir, deyir. Yəni, söhbət qarışımdan gedir. Ona görə mixture sözü təkdə, izdə təkdə. Parcel təkdədir, xəbərimiz was təkdədir. Üçü götürdük. Dörd qalsın hələ. Polis sözü, indi bunu əgər baxın, isim burada buna görə lazımdır. Biz əgər ismin cəmlənməsində polis sözünün toplu isim olduğunu keçməsəydik, bu testi düz götürəcəkdik. Amma biz bildik ki, keçdik ki, daha doğrusu keçəcəksiniz ki, polis cəm isimdir, polislər deməkdir. Policeman tək isimdir. Deməli, polis cəmdədir. Deyə burada carries yox, carry olmalıdır. Feilin sonundakı s təkliyi bildirir.
5 səhvdir. 4-də gərəyində and var burada. And olanda cümlənin əvvəlində gələn heç bir ing, to verilməyibsə, 2 dənə isim verilibsə, xəbər cəmdə işlənməlidir. Sayılmayan isim olsa belə. Sevgi və mehribanlıq. Hər ikisi isimdir. Xəbərimiz cəmdə olmalıdır deyə make olmalıdır burada. 4 də yanlışdır. Düzgün cavabində hansı oldu? 2, 3. 24-də baxırıq. Sual cümləsidir. Fikir verin, hər birinin sonunda sual işarəsi var. Sual cümləsində deməli struktura diqqət etməlisiniz. Bu zaman nə edirsiniz? How many times bizim sual sözümüzdür, kəsdik. Sual sözündən sonra birbaşa mübtəda, how many times a day? Gündə neçə dəfə? Bu bizim sual sözümüzdür. Is hotel cleaned veririk, kəsdik. Köməkçi feil keçib hoteldən əvvələ. Bir düzgündür. With whom bizim sual sözümüzdür, birbaşa mübtəda gəlməz, iki səhvdir. Since when bizim sual sözümüzdür, has keçib əvvələ, düzgündür. Who bizim sual sözümüzdür, were decorated, bu qalsın, bunu izah edəcəm. How many tulips, neçə dənə zambaq sual sözümüzdür. Does keçib John'dan əvvələ, feilin sonunda heç bir S filan şəkildisi yoxdur, 5 düzgündür. 4-də baxırıq indi. Who by verilibsə, yəni sonda sözünü verilibsə, həmin sözünü havada qalıbsa, who-ya aiddir. Kimin tərəfindən? Və bu zaman birbaşa xəbər gələ bilməz. Birbaşa xəbər nə deməkdir? Köməkçi plus əsas feil. Gələ bilməz. Rooms, were keçməkdir. Rooms-dan əvvələ, decorated-də qalmalıydı. Rooms-dan sonra, were rooms decorated olmalıydı. Who were rooms decorated by? Otaqlar kim tərəfindən bəzədilib? Deməli, 4 yanlışdır. Bu, məhsul növ cümləsidir. Who by olanda, were decorated parçalanmalıdır. Ortaya rooms keçməlidir. 4 səhvdir. Düzgün cavab 1, 3, 5. Yəni, sual sözündən sonra mübtədə gəlməz. Sonra 4-ü niyə sildim? Baya görə sildim. Digərləri düzgünüydü. Və 25-ci sonuncu sualımıza baxırıq. Positive meaning, yəni ki, müsbət mənalı sözləri seçirik və bu sözlərin hər birinin tərcüməsini bilməliyik. Pozitivlərə plus qoyarıq, negativlərə minus qoyarıq, axırda seçərik. Reliable, etibarlı, yaxşı sözdür. Courageous, nəzakətli, yaxşı sözdür. Hostile, düşmən, pis sözdür. Offensive, cinayətkar yox, kiminsə üstünə hücum çəkən, hücum çəkməyə meyilli olan, necə deyim məsələn, çox əsəbi, bizim dilimizdə nə gedirdi? Türklərdə də belə saldırgan həmin sözdür, yəni mənfi mənalı sözdür. Willing, həvəsli, müsbət mənalı sözdür. Deməli, bizə müsbətlər lazımdır. 1, 2, 5. Düzgün cavab 1, 2, 5 oldu. Bu qədər əziz tələbələr sınağımızın izahını dinlədiniz. İnşallah ki, bütün suallar sizə aydın olmuşdur. Bəli, biraz çətin ola bilər sizin üçün, çünki biraz diagnostik mənalıdır, diagnostik xarakterlidir, sizin ilkin biliklərinizi yoxluyor. Bu sınaqlar, bu suallar sizə çətin gələ bilər, amma əmin olun ki, öyrəndikdən sonra hər biri sizin üçün çox asan olacaq. Yəni, bu sözlərin hər birini veririk öyrənməyə, qramatikanın hamısını incəliklərindən keçirik, ona görə sizin üçün heç bir problem yaranmayacaq. Hər hansı bir sualınız varsa verə bilərsiniz, ümid edirəm, hər şey aydındır. Sağ olun, özünüzə yaxşı baxın.